Oxu. Yaradan Rəbbinin adı ilə oxu. Salam əziz və dəyərli izləyicilərimiz, hər birinizi 114 TV-nin efirində oxu verlişində xoş gördük. İnşallah biz bu verlişimizdə Qurani Kərim-in birinci surəsi olan, yəni nuzul baxımından birinci surəsi olan və tərtib baxımından 96-cı surəsi olan Ələk surəsinin həm təcvidli izahını və həm də oxunuşunu sizə təqdim edəcəyik. Ələk surəsi həm də Məkkədə nazil olub, ayə sayı isə 19 ayədir. Bismillahir-Rahmanir-Rahim. Iqra bismi rabbikəlləzi xalaq. Burda iqra birləşdirmə həmzəsi var, görürsüz, əvvəldə kəlmənin 3-cü hərfi əssəsi olduğu üçün, yəni burada ra fətə əssəsi olduğu üçün birinci hərf i səsi ilə olmalı idi. İqra. Bismirabbikəllazi. Bismirabbikəllazi. Bismi uzadılmır, diqqət edin. Rabbikədə də ra qalındır. Xalaqo. Xalaqa deyilən zaman olur xalaqo. Xalaqal insanə min ala Halə qalın, hər ikisi hərf xə qaf insənə ixfə olur. Min alaq, ayi sə burada boğazda oxunur, yumşaq halda qaf hərfi yenə qalqala olur. Alaq surəsi həm də vacib səcdələrdən e, səcdəli olan surələrdən biridir. Iqra yenə əvvəldə olduğu kimi iqra oxunacaq. Warabbukal ekram. Ekram. Ram görsüz ra hərfi necə oxuyuram. Burada lam əlifdir və birləştirici həmzədir. O rabbukel akram allazi allama bil qalam allazi belə təyənə. Allazi eynə icra kəlməsindəki kimi baxın allazi burada i ilə icrada i iləndi, allazi və isə ə iləndi. Biz dedik allazi allati elhamdu Əvvəllərində əl artiklı olan kəlimələr hamısı ənə oxunacaq. Alləməl insana mə ləm. Alləməl aynə ketdin insana ixva mə ləm. Yələm. Burada da mimin izharını görürsüz siz. Kəlla inənsə le yətgə. Kəlla burada met munfəsildi in də olan uğünnəni diqqət edin 2 hərəkəm miqdarında insana ixfadıdır. Bəzən ixfanıda insana məsələn insana biz burada nunu gizlədirik sin hərfinin məxrəcində oturaraq. Ləyatoğa ləyato t ləyato, hərfi burada qəlgələ olacaq. Ləyatoğa qa, ğayn hərfi də burada qalındı və xayn hərfin üstündə də məd görürsüz. Niyə? Dayanlanda məd baş vermir, amma keçid edəndəki in ərra ehustaqna məd munfəsil baş verəcək. Burada biz məddi ə, deməli oxumalıyıq. Əgər keçid edəri isə bu ayədən inə ila rabbikə ruca inə ila e, nunə diqqət edin. Yenə rabbikə ruca تأكيد أرأيت الذي ينهى أرأيت ينهى قلند برلاشلر الذي ينهى عبدا إذا صلى عبدا كلمة سند بهر في إذا صلى ذَلْ هارفي بلتيد صلى صد قلند أرأيت إن كان على الهدى Araytain kana ala araytaina bunu izah etmişəm in kana ihfa ala al-huda bu sönüdə olan mədlər sallahu da arruca hamsı ayələrdə keçid edərisə o zaman məddi biz riayət edəcəyik keçid etməsək o zaman mədd riayət olunmur aw amma rabbit taqwa kürsüs burada da var بالتقوى قفر في قلك لدي أرأيت إن كذب وتولى ينا يعني أرأيت راقلند إن كذب إخفاض ذل هرف ندى دكة دزايسيز وتولى كرسيز بردى وتولى كلمة سنددى ينا مات باش مِشْتِي ألم يعلم بأن الله يرى Burda mimin ihfası var. Ələmiyələm bi-ennallaha yara. Diqqət edin, mimin də üzərində heç bir işarə yoxdur. Källä la illam idğam baş verir. Lälläm kamil idğamdır. Yentəhi lənsə'an bin-nasiyə. Hər iki lənsə'an iqlabdır, bə hərflə çatıp tənvin ən Bin burada da nun hərfinin onun nəsə diqqət edin. Bin nasiye. Biz bir deyək ki, 1 var deyək ki, bin nasiye sin kimi olmaz. Sı, sı, ı səsi hardasa qata bilərik. Nasiyetin kazibatin khatia. Nasiyetin kazibatin kha birində ihfa baş verib, birində isə İxfa baş veririb, diqqət edirsiniz, nəsiyyətin, ixfa kəzibetin isə izhardır. Xati, xatiə. Burada da diqqət edirsiniz, əlifin dayağı nöqtəsiz yə, əlifin dayağıdır. Fəliyədu nadiyə Burada kiçik vavı görürsüz, nədiyəhu Əgər keçid etsək işba oxunur, amma dayansaq işba baş vermir. Sənə duzzabaniyah. Sənə duzzabaniyah birləşdirici həmzə ilə birləşlib və sonuncu ayə səcdə ayəsidir. Bu ayənin hökmü belədir. Siz bunu oxuduğunuz zaman həm oxuyansın, həm də eşidənsin bu ayə oxunandan sonra mütləq səcdə olunmalıdır. Bu səcdədə də dəstəmaz şərt deyil. Sadəcə onlara üzü qibləyə də şərt deyil. Sadəcə onlara səcdə hansı şeylərə səhihdirsə, torpağa, ağaca vəsait onlara səcdə etmək isə vacibdir. Bu aya oxunan kimi səcdə edirsiniz və bu səcdənin də duası var. Kim bilərsə oxuyur, kim bilməzsə oxuması sadece olarak zikir demesi kifayet eder. Kelle la tuti'hu wasjud wa terib Kalla la tuti' birinci t sonra tı ay harfi hu tuti'hu wasjud. burada secde sözü de gəlib burada wasjud dal harfi burada Gel wa qatrib. wa q qf harfi də ə qalğələdir. Gəl Ri isə burda incədir. Və əziz izləyicilərimiz bu səcdədən məndə duasını oxuyuram. İnşallah ə, öyrənmək istəyənlər öyrənə bilər. Lə iləhə illallah, həqqan həqqo. Lə iləhə illallah, imanən və təsdiqo. Lə iləhə illallah. عبودية ورقة سجدت لك يا ربي تعبدا ورقة لا مستنكفا ولا مستكبرا بل انا عبد ذليل ضعيف خائف مستجير بوئسة سيدنا إن اني سيدنا ادري سوراين نين اعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم اقرا باسم ربك الذي خلق خلق الانسان من علق اقرا وربك الاكرم الذي علم بالقلم علم الانسان ما لم يعلم كلا ان الانسان ليطغى أرآه استغنى إن إلى ربك الرجعى أرأيت الذي ينهى عبدا إذا صلى أرأيت إن كان على الهدى او امر بالتقوى ارايت ان كذب وتولى الم يعلم بان الله يرى كلا لئن لم ينته لنسفعا بالناصية ناصية كاذبة خاطئة فليدع نادية سندع الزبانية كلا لا تطعه واسجد واقترب صدق الله العلي العظيم